Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Dekabrın 16-17-də günəş küləyinin təsiri ilə qeyd səviyyəli güclü geomagnit qasırğası baş verə bilər. Bu barədə Sfera Azda Şamaxı Astrofizika Rəsədxanasından bildirilib. Qeyd edilib ki, dekabrın 14-də saat 21:02-də günəşdə 3514 oblastında H2-87 sinifli alışma baş verib. Alışmalar günəş fəallığının əsas elementidir və A, B, C, M və H sinif alışmalar kimi təsnifləşdirilib. H sinif alışmalar ən güclü alışmalardır. Sonuncu belə alışma isə 2017-ci ildə baş verib. Alışmalar bəzən tac kütlə atılmaları, TKA, ilə müşayiət olunur. Adətən tac kütlə atılmalarının yaratdığı günəş küləyi yerə ortalama olaraq 48-72 saat ərzində çatır. Birbaşa günəş yer xətti üzərindən mərkəzi meridianda çox güclü alışma baş verərsə, yerə təsiri daha tez çatır və daha intensiv olur. Son alışma isə günəş diskinin qərb kənarına yaxın baş verib ki, bu da onun yerə təsirini zəiflədir.